Azərbaycan kino tarixində ilk dəfə olaraq 77-ci Venesiya Film Festivalına Azərbaycanlı rejissor Hilal Baydarovun Səpələnmiş Ölümlər arasında filmi qatılıb. Qızıl Şir mükafatı uğrunda yarışacaq filmin rejissoru Hilal Baydarov, quruluşçu, operator və prodüseri Elşən Abbasov, baş rol ifaçıları Orxan İskəndərlə Rəna Əskərova və bugün festivalın qırmızı xalısına çıxdılar. Onlar festivalın direktoru Alberto Barbara müşahidə edib, qeyd edək ki, sentyabrın 2-sindən başlayan festivalın bugün sonuncu günüdür. Azərbaycanla Amerika Birləşmiş Ştatlarının birgə istehsalı olan ekran işində Məryəm Nağıyeva, Mürvət Əbdüləzimov, Kamran Hüseynov və Samir Abbasov da çəkiliblər. Səpələnmiş ölümlər arasında filmi əsas müsabiqəyə daxil olan 18 layihədən biridir. Gəlib gördük, qaçıb.